Könüllülər Koalisiyasının Parisdə qəbul etdiyi bəyannamə və xüsusilə Ukraynaya veriləcək təhlükəsizlik zəmanətləri dünya mediasının gündəminə düşüb. Layihədə atəşkəs rejiminin qüvvəyə minməsindən sonra təhlükəsizlik zəmanətləri sisteminin işə düşəcəyi qeyd olunub. Bundan başqa atəşkəs dövründə Rusiyanın hücumu baş verərsə, cavab tədbirlərinin müəyyənləşdirilməsi üçün təcili xüsusi komissiyanın yaradılması da vurğulanıb. Bəyannamə layihəsində Birləşmiş Ştatların müəyyən öhdəlikləri əks olunub. Belə ki, Rusiya tərəfindən mümkün hücum baş verərsə, Birləşmiş Ştatlar Koalisiyası Avropa qüvvələrinə dəstək göstərə bilər. Bundan başqa Ağ Ev rəhbərliyi ilə atəşkəsin monitorinqi aparılacaq. Bu məqam beynəlxalq nəşrlərin də diqqətindən yayınmayıb. Sky News yazıb ki, Birləşmiş Ştatlar ilk dəfədir ki, müharibədən sonraki Avropa planını dəstəkləyir və Böyük Britaniya isə qoşun göndərəcəyini vəd edir. Kanadanın CBC News nəşri koalisiyanın aldığı qərarlara əsasən yazıb ki, Ukraynanın təhlükəsizlik zəmanətlərinə atəşkəsdən sonra qoşunların yerləşdirilməsi də daxildir. Böyük Britaniyanın nüfuzlu Guardian qəzeti isə Vaşinqtonun Avropanın təhlükəsizlik zəmanətini ilk dəfə dəstəklədiyinə toxunaraq Trumpın xüsusi elçisi Steve Witkova istinad edib. Reuters-də Ağ Evin Paris sammitində Ukraynanın təhlükəsizlik təminatlarını dəstəklədiyini yazıb. Ekspertlərin fikrincə, Könüllülər Koalisiyasının Fransa paytaxtındakı görüşü Birləşmiş Ştatların mövqeyində dəyişiklikdən xəbər verir. Mən görüşün tam olaraq iki əsas məsələ üzərində olduğunu düşünürəm. Avropanın Ukraynaya təhlükəsizlik məsələlərində daha çox liderlik nümayiş etdirmək səylərini önə çıxarmağın bir yolu kimi görürəm. Düşünürəm ki, Prezident Trump Ukraynadan imtina etməyəcək. Çünki o, vəzifəyə başladığı ilk gündən bəri bunu prioritet elan edib. Üstəlik, bu konfransda Birləşmiş Ştatların iştirakı Ukraynadan üz döndərmədiyinin sübutudur. Həqiqətən də Birləşmiş Ştatların Paris sammitinə yanaşması əvvəlki görüşlərdən kəskin şəkildə fərqlənib. Belə ki, koalisiyanın əvvəlki görüşlərindən fərqli olaraq Ağ Ev təmsilçiləri Steve Witkov və Jared Kushner də sözügedən zirvədə və sonrakı mətbuat konfransında iştirak ediblər. Bununla yanaşı görüş ərəfəsində diplomatlar bildiriblər ki, Ukrayna Baş Qərargah rəisi Andrey Ignatov da daxil olmaqla hərbi rəsmilər konkret öhdəlikləri kağız üzərində qeyd etmək üçün Parisdədirlər. Çünki indiyə qədər hərbi vədlər yalnız qeyri-müəyyən olub. Digər tərəfdən bəyannamə ilk dəfə olaraq koalisiyaya daxil olan 35 ölkə tərəfindən tanınıb. Sammitdən sonra açıqlama verən Fransa prezidenti Emmanuel Macron bildirib ki, Ukraynanın təhlükəsizliyi üçün 800 min nəfərlik ordu planlaşdırılır. Bundan başqa atəşkəsin qüvvəyə minməsindən sonra Fransa və Böyük Britaniyanın Ukrayna ərazisində hərbi bazalar yaradacağı da qərar alınıb. Kiyevə hərbi potensialdan istifadə, kəşfiyyat və maddi texniki dəstək, diplomatik təşəbbüslər kimi yardımlar da göstəriləcək. Rusiyalı politoloqların fikrincə, Paris sammitinin yekunlarına aid açıqlanan fikirlər Moskvanın şərtləri ilə tərs mütənasibdir. Yəni Kreml açıqlanan meyarlar əsasında sülh planını qəbul etməyəcək. Rusiya razılıq verməsə heç bir Avropa ölkəsi Ukraynaya qoşun göndərməyəcək. Heç bir Avropa ölkəsi rəsmi olaraq Rusiya ilə döyüşmək istəmir. İstədiklərini deyə bilərlər. Amma heç bir halda qoşun göndərməyəcəklər. Xüsusi hərbi əməliyyat NATO qoşunlarının Rusiya sərhədləri yaxınlığında olmasının qarşısını almaq üçün başladıldı. Bu baxımdan sözgedən qüvvələrin Ukraynada olmasını nəzərdə tutan sülh təklifi Moskva üçün tamamilə qəbul edilməzdir. Kreml isə hələ də Paris sammitinin yekunlarına aid hər hansı açıqlama verməyib. Amma Rusiya mediasına baxdıqda Moskvanın bu şərtləri qəbul edəcəyi o qədər də inandırıcı deyil.